uşaqlı boynu xərçəngi haqqında bəhs etmək istəyirəm. Çünki uşaqlı boynu xərçəngi qarşısı alına biləcək bir xəstəlikdir və vaxtında diaqnoz qoyduğumuzda tam müalicəsi yüksək olan xərçənglər arasında birinci yerdədir. Uşaqlı boynu xərçəngi inkişaf etmiş ölkələrdə ginekoloji xərçənglər arasında 3-cü yerdədir. İnkişaf etməkdə olan ölkələrdə isə ölümə ən sıx səbəb olan xərçənglər arasında 2-ci yeri tutur. Xəstəliyə səbəb HPV virusudur. HPV virusunun 200-dən çox növü mövcuddur. Yüksək riskli və düşük riskli növləri vardır. Düşük riskli növlərinə onlara HPV 6-11 tipi kimi xarici cinsiyyət üzvlərində zəhərlərə səbəb olan növlərə aiddir. Yüksək riskli növlərinə isə onlara 16, 18, 31, 33, 35, 45 və daha da saya bilərəm növlərini. Bunlar isə uşaqlı boynuna xərçənginə səbəb olan tiplərdir və HPV virusu cinsi əlaqə yolu ilə keçir. Bəs biz necə bunun qabağını ala bilərik? Ümumiyyətlə, bütün dünyada 21 yaşından sonra Pap-smir testi ilə bu dəyişiklikləri aşkar etmək mümkündür. Pap-smir testi nədir? Uşaqlı boynundan fırça ilə yaxma götürülür. Yəni, uşaqlı boynu epitel hüceyrələrindən götürülür, mikroskop altında baxılır və oradakı olan dəyişikliklər aşkar edilir. Bəs bu dəyişikliklər nələr ola bilər? Ümumiyyətlə, mən deməliyəm ki, birinci olaraq, HPV virusu birdən-birə uşaqlı boynu xərçənginə gətirib çıxarmır. Etap-etap şəkildə, yəni öncəliklə cin dediyimiz dəyişikliklərə səbəb olur. Yəni, servikal intraepitelial neoplaziya səbəb olur. Servikal intraepitelial neoplazilər isə 3 şəkildə dərəcələndirilir. Birinci dərəcəsində servikal, yəni uşaqlı boynunun epitelinin alt 1/3 hissəsini kapsayır. Cin 2, servikal intraepitelial neoplazi 2 isə servikal epitelin alt 1/3 qismini kapsayır. Cin 3 dediyimiz isə tamamən kapsamış olur, lakin çox yüzeyəl bir nahiyyədə normal epitel hüceyrələrinə rastlamaq olur. Bundan sonraki etapda isə karsinoma institutu gəlir. Karsinoma institutu isə artıq xərçəngin başlanğıcıdır. Müalicə taktikaları hər dərəcəyə görə də fərqli olur. Pap-smir testində isə baxdığımız kimi bu dəyişikliklər aşkar edildi. Pap-smir testində isə patoloqlar bunu low-sil, high-sil şəklində ayırt edirlər. Low-sil dediyimiz düşük qredəli, famoz intraepitelial neoplazi şəklində açıqlanır. Və biz bu dəyişiklikləri gördüyümüzdə mütləq bundan sonraki etapda nə etməliyik? Kolposkopi edilməlidir. Yəni, mikroskop altında uşaqlı boynuna baxılır. Bəzi prosedurlar edilərək lazım olan nahiyyələrdən mütləq biopsiyalar götürülməlidir. Bu biopsiyalar isə low-sil üçün deyil, high-sil gələrsə, o zaman biz biopsiyanı edirik. Və yaxud da deyəlim ki, xəstələrin pap-smir testi təmiz çıxmışdır, amma HPV testində etdiyimizdə isə HPV testində 16 və yaxud da 18 yüksək çıxmışdır. Bunlarda isə 20% hallarda altda hər hansı bir dəyişiklik çıxa bilmə ehtimalına qarşı yüksək olduğu üçün bu dəyişikliklər kolposkopiya edilməsi, pap-smir testi normal çıxsa belə HPV 16-18 yüksək çıxdığında biz yenə də kolposkopiya edilməsini xəstələrə tövsiyə etmiş oluruq. Bundan əlavə pap-smir testi dediyim kimi 21 yaşından sonra hər 3 ildən bir edilməli və yaxud da pap-smir artıq HPV DNA testi ediriksə, yəni buna kotest deyilir. Kotesti isə 5 ildən bir edilməsi tövsiyə edilir. 60 yaşın altındakı xanımlarda isə deyəlim ki, 3 negatif testi vardır. Bu zamanda 60 yaş üzərində bu testin edilməsi gərəksizdir artıq. Yəni, bizim üçün çox bəsit görünən pap-smir testi əslində həyat qurtaracaq bir testdir. Bunu vurğulamaq istəyirəm. Vaxtında edilmiş test, əgər hər hansı bir öncəki dəyişikliklər olarsa, onu zamanda aşkar edir və zamanda xəstəyə müdaxilə edərək xərçəngə doğru getməsinin qarşısını alırıq.